Gürcüstan hakimiyyəti LGBT fəallarının bu həftə keçirilən Tbilisi paradı iştirakçılarının təhlükəsizliyini təmin eləsin. Belə bir çağırışla ABŞ Dövlət Departamenti və Amnesty International Hüquq Müdafiəsi Təşkilatı çıxış edib. Amnesty International iyunun 18-də yaydığı bəyanatda bildirir ki, homofobik qruplar daxil olmaqla bəzilərinin səsləndirdiyi görünməmiş zorakılıq təhdidləri səbəbindən ehtiyat tədbirləri görülməlidir. Amnesty tədbiri izləməyə beynəlxalq monitoring missiyası göndərəcəyini bildirib. Dövlət Departamentinin bəyanatına görə, Birləşmiş Ştatlar Gürcüstan hakimiyyətinə cinsi orientasiyası və gender mənsubiyyətindən asılı olmayaraq bütün vətəndaşlarını qorumaq çağırışlarını davam etdirir. Gürcüstanda iyunun 18-dən 23-ünədək ilk dəfə Tbilisi paradı həftəsi keçirilir. Həftə ərzində teatr tamaşaları, beynəlxalq konferans, şərq marşı planlaşdırılır. Təşkilatçılar belə deyir. Almaniya kansleri Angela Merkel Ukrayna prezidenti Vladimir Zelenski ilə görüş zamanı özünü pis hiss edib. Qırmızı xalda dayanan zaman Almaniya Nazirlər Kabineti rəhbərini titrəmə tutub. O, dövlət himni səslənən müddətdə əllərinin vəziyyətini təxminən 10 dəfə dəyişib. Sonra tərəflər danışıqlara yollanıb və təxminən 1 saat 30 dəqiqədən sonra mətbuat qarşısına çıxıblar. Mən bundan sonra azı 3 stəkan su içdim. Yəqin suya ehtiyacım varmış. Hazırda özümü çox yaxşı hiss edirəm deyə Angela Merkel jurnalistlərin onun səhhəti barədə suallarına cavab verərkən bildirib. Son günlər Berlində isti hava şəraiti hökm sürür. Almaniya paytaxtında havanın hərarəti 30 dərəcəyə çatıb. UEFA-nın keçmiş prezidenti Michel Platini azadlığa buraxılıb. Bu barədə France Press məlumat yayıb. Xatırladaq ki, UEFA-nın keçmiş prezidenti 2022-ci ilin futbol üzrə dünya çempionatının keçiriləcəyi ölkənin seçkilərində yol verilmiş qanunsuzluqlara görə dünən həbs edilmişdi. Yeri gəlmişkən, 2022-ci ildə futbol üzrə dünya çempionatı Qətərdə keçirilməlidir. Bu tarix boyunca qış fəslində keçiriləcək ilk mundial olmalıdır. Onu da qeyd edək ki, Qətərin seçilməsində korrupsiyanın heç də son rol oynamadığı ilə bağlı iddialar bundan əvvəldə səslənirdi.